Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı unutmayın ki, ən yeni xəbərləri ilk siz görəsiniz. Kəndə su quyusu qazılarkən qızıl aşkar edilib. Hadisə Ağcabədi rayonunun Hacılar kəndində baş verib. Kənd sakinlərindən əldə etdiyimiz məlumata görə kəndə su quyusu qazarkən qəribə metal parçaları ilə qarşılaşıblar. Daha sonra məlum olub ki, həmin metal parçaları qızıldır. Kənd sakinləri bu barədə dövlətə məlumat veriblər. Məlumata görə uzun illər əvvəl həmin kəndin içərisindən Kəlbəcərdən gələn çay keçib. Kəndin ərazisi çökəkdə olduğu üçün dağdan gələn təbii qızıllar kənd ərazisində torpağa hopub. Hazırda kəndin giriş çıxışına polis postları qoyulub. Köhnə çay yatağında böyük miqdarda qızılın olduğu deyilir. Kənd sakinlərinin həyətindən çıxan qızılın dəyərinin 25%-nin onlara veriləcəyi məlumatı verilib. Qeyd edək ki, kəndə gedib məsələni yerində araşdırmaq istədikdə polis postlarından kəndə buraxılmadı. Yeni xəbər kanalı olaraq mövzunu diqqətdə saxlayırıq. Ölkə gündəminin anında xəbərdar olmaq üçün kanalımıza abunə olub bildirimləri açmağınız kifayətdir. Bizi həmçinin Telegram, Instagram və Facebookda da izləyə bilərsiniz.